Müşahin Ağayev verilişdi. Real TV-də dedi ki, bu Çingizin adını daşımır. Bu ÇM nədir? Aynis ÇM-in yanındakı ÇM. Çingiz Mustafayev. Yəni bu Müşahin Ağayevin iddia elədiyi kimi sonradan sadəcə olaraq DJ-lərin uyğunlaşdırmasıdır. Çünki o deyir ki, bu FM sözünün rusca olan qısa versiyasıdır. Nə danışırsınız? Bu Çingiz Mustafayevin adına açılmış radiosunda. Mən ancaq ona görə açmışam ki, onun sevdiyi musiqiləri oraya qoyam. Siz nə danışırsınız? Yox, mən danışmıram. Bu Müşahin Ağayevin iddiasıdır. Siz hər yoldan keçən adama qulaq asmayın. ÇM, ANS, ÇM, ANS, Çingiz Mustafayev adına radiostansiyası. Müşahin Ağayev mənim əməkdaşım olub. Və mənim rəhbərliyim altında işləyəndə, o çox gözəl işləyib. Mənim rəhbərliyimin altında işləməyən insanlara görə mən məsuliyyət daşıya bilmərəm.